Videoya başlamadan öncə bu tərz videoların davamı üçün kanalıma abunə olduqdan sonra bu kiçik zəng işarəsindən bildirişləri aktivləşdirib və bu videonu bəyənərək mənə dəstək ola bilərsiniz. Salam əziz dostlar, hər vaxtınız xeyir olsun. Yenə bir dənə test işləyəcəyik, yəni maraqlıdır, mən heç testə baxmamışam, əvvəl başqa testlər olanda baxırdım, proses edim, spontan olsun, mənim üçün də maraqlı olar görək, nəticə necə olacaq. Burada söhbətin nədən getdiyini mən sizə izah edeyim. Yəni, kimsə, kim məni sevirsə, kim mənim fanatımdırsa, kim mənə isti münasibəti varsa, onu bilmək üçün olan bir testdir bu, səhv eləmirəmsə. Baxaq, əslində həmişə şübhələndiyin, amma heç cürə əmin olmadığın o gizli fanatının kim olduğunu bilirik. Bunlar çox şey bilirlər deyəsən, mən bilmirəm, bunlar bilir. Öyrənmək üçün isə tək etməli olduğun bu testi həll etməkdir. Yaxşı, başlayaq. Bu cümləni tamamla, özümü biri kimi hiss edirəm, necə biri kimi. Deməli, özümü açıq sözlü, heç biri kimi insan özü necə. Sadiq, çalışqan, macərapərəst, təvazökar. Açıq sözlü, həm açıq sözlü, həm də macərapərəst. Külək də imkan vermir də, o külək imkan versə, bilməm, mikrofonu da yəqin düşür küləyin səsi, hər halda üzürlü sayın. Bu mənim günahım deyil, təbiət hadisəsidir. Açıq sözlü. Birlikdə olacağın insanda ən çox nəyə önəm verirsən? Birlikdə olacağım insanda ən çox mən nəyə önəm verirəm? Qərarsız qaldım. Dürüstlük, bacarıq, xarici görünüşə, mizah anlayışına. Mən hamısına birdən önəm verirəm. Amma ən çox dürüstlük. Yəni, mən yalan söhbətində heç bağışlamıram. Yəni, qəti şəkildə bağışlamıram onu. Ümumiyyətlə, harada tanış olduğun insanlarla birlikdə olmağa daha çox üstünlük verirsən. Elə də fərq eləmir əslində. Dostlarımın köməyi ilə məktəbdə, barda, iş yerində, internetdə. Elə də fərq eləmir, yəni mənə. Əgər o insan aurası mənə xoşdursa, o insan mənə yaxın təsir bağışlayırsa, mən o insanla harada tanış olmağımın heç bir önəmi yoxdur. İstər sosial sosial şəbəkələr olsun, istər nə bilim məktəb olsun, dostlar məclisi olsun, fərqi yoxdur. Elə də fərq eləmir yəni. Çox uzatmayım. Bəs görüşdüyün zaman etməyi ən çox sevdiyin şey nədir? Barda fırlanmaq, film izləməyə getmək, qəşəng bir restorana getmək, günün batımını izləmək, qəhvə içə-içə söhbət etmək, mənimlə heç kim görüşmür ki. Yox, görüşürlər, görüşmür də demək olmaz. İnsan öz-özünə elə şey deyərmi heç? Barda fırlanmaq yox, qəşəng restorana getmək olar, film izləmək, gün batımını, qəhvə içə-içə söhbət eləmək. Mənim üçün maraqlı olan şey əsas söhbət eləməkdir, anlamaqdır, anlayışdır. Söhbət eləmək. Hazırki vəziyyətini necə xarakteriz edirsən? Yalnızlığı seçirəm, fırlandığım bir neçə adam var. Bunu yazan, fırlandığım niyə yazırsan axı bunu? Yaz ki, münasibətdə olduğum bir neçə adam var da. Fırlandığım. Nəysə. Ciddi bir münasibətim var, ehtiras və şəhvət dolu, qarışıq. Əslində desəm, son bir neçə gündə, bir 15 gün, 20 gündə, bəlkə bir ayda yalnızlığı seçirəm. Biraz türklər deməsin, kafa dinləmək istəyirəm, biraz özümlə qalmaq istəyirəm. Ona görə bu aralar yalnızlığın triplərindəyəm, yəni yalnızlığı seçirəm. Məşhur bir cütlü seç. Can Bonomo, Didem, Soydan. Bonnie və Clyde, İlker Kaleli,
Burçin Terzioğlu, John Lennon, Yoko Ono, Şahzade William ve Kate Middleton, Burak Özçivit, Fahriye Evcen, hamı da Burak'la Fahriye'ni seçir. Mən ama Şahzade William'la Burak'ı seçəcəm. Şahzade William'la Kate Middleton'ı seçəcəm. Çünki özümü Şahzade kimi hiss edirəm. Ona görə də aristokrat təbəqədən seçirəm. Son olaraq ölməzdən əvvəl mütləq etmək istədiyin şey bunlardan hansılardır? Dünyanı dolaşmaq, çox varlı olmaq, ailə qurmaq, məşhur olmaq. Əslində, məşhur olmaqla dünyanı dolaşmağın arasında qalmışam, amma məncə daha çox məşhur olmağı seçəcəm. Məşhur olmaq uşaqlıqdan istədiyim bir şeydir. Ondan sonra dünyanı dolaşacam onsuz da. Məşhur olmaq. Nəticəm. Deməli, mənə içdən içə kimin aşıq olduğunu bilirlər bunlar. Testin cavabı, nəticəm isə belədir. Ən böyük düşmənin. Bu dəqiqə şok olduğunu bilirik. Amma həqiqət budur. Davamlı olaraq dava etdiyin, heç vaxt eyni mühitdə olmaq istəmədiyin və aranızda dayanılmaz bir müharibə olan o adam əslində içdən içə sənə dəli kimi aşıqdır. Bunu bilirəm. Fərqindəyəm. Telefona da bir yandan masajlar gəlir. Bu eşq tam olaraq nə vaxt başladı bilmərik. Mən də bilmirəm düzü. Kim bilir, bəlkə də düşüncə tərzini dəyişsən, sən də ona dəli kimi aşıq olacaqsan. Bəlkə də, ola bilər, amma mənim düşüncə tərzim dəyişməyəcək. Və bəlkə də çox, amma çox xoşbəxt olacaqsınız. 11 vedma anası var, o ölməsə heç kim xoşbəxt olmayacaq. Necə deyərlər? Böyük eşqlər nifrətlə başlayarmış. Bu sözü qulaq ardı etmə. Peysərə vurma yəni. Ay. Ümid edirəm, maraqlı video oldu. Sizə də mənim üçün əyləncəli video oldu, düzü, açığı. Maraqlı olduysa, zəhmət olmasa kanala abunə olun, videoları like eləyin, koment yazın, videoları paylaşın və növbəti videolarda görüşənə qədər mütləq şəkildə özünüzə çox yaxşı baxın, çünki mən sizi sevirəm və siz də məni sevin bir zəhmət artıq. Artıq sevin yəni, sevin. Yaxşı əzizlərim, növbəti videolarda görüşənə qədər özünüzə çox yaxşı baxın. Öpürəm hər birinizi.